Gürcü Arzusu Demokratik Gürcüstan Partiyasının deputatlığa majoritar namizədi Tamaz Naveryan Yağılca küçəsinin sakinləri ilə görüşərək problemləri ilə maraqlandı və daha sonra seçki proqramını tanış etdi. Namizəd qalib gələcəyi təqdirdə mövcud problemləri aradan qaldıracağına söz verdi. Bizim problemimiz evlərlə bağlıdır. Bir çıxış yolumuz var. Bu binadan köçməliyik. Evlərimiz qırılıb tökülür. Gördüyümüz kimi burada zəlzələ vaxtı sıradan çıxmış evlər var. Vətəndaşlar üçün çox təhlükəli şəraitdir. Mütləq vətəndaşlara dəstək olacağım və həll etməyə çalışacağım.